Salam dəyərli izləyicilərim. Bugün sizə Xırdalanda Kristal Abşeron 1 MTK-nın tikdiyi binalarda yerləşən Bravo'nun arxasında 9 mərtəbəli binanın 8-ci mərtəbəsində olan 2 otaqlı evlə tanış edəcəyəm. Əzizlərim, evimiz qanuni 2 otaqdır. Buyurun gedəyin evimizlə sizi tanış edim. Əziz izləyicilərim, bura evimizin giriş hissəsidir. Bura qonaq otağımızdır. Qonaq otağı görürsünüz, maşallah böyükdür. Onu da qeyd edim ki, əzizlərim, evimiz qanuni 2 otaqdır. Bura ailə yataq otağıdır. Bura sanuzel. Bura bizim mətbəximiz. Mətbəxdən də balkona çıxış var. Əzizlərim, görürsünüz, bura yəni Xırdalanın ən gözəl yeridir. Baxın binalarımıza, maşallah. Evimizin əzizlərim sənəti kupçadır. Yəni hər şeyi yeri yerində. Heç bir kəm-kəsiri yoxdur. Qazı, işığı, suyu hamısı qaydasında. Onu da qeyd edim ki, əzizlərim, evimiz bütün əşyaları ilə birgə satılır. Qiymət 105 min manatdır, sənəti də qupçadır. Real alıcı ilə qiymətdə razılaşma ev yiyəsi tərəfindən olacaq əzizlərim.